Üçüncü derste, ikinci dersimizde biz daha doğrusu düzeltmiştik. O hareket eden insanlar ve dayanan insanlar, avtobus gözen, telefon danışan vesaire insanlarımız vardı burada. Bu insanlarda bəzilərinin silinməsi necə silinir? Çünki delet düyməsini silmək mümkündür və onlar üzərində necə dəyişiklik yapara bilərik. İşarə edirəm, bir neçə insan, sadəcə kontrola basaraq işarə edirəm. Onları buradan yedit, bu çox güman ki, buradan delet düyməsindən silirəm. Kontrol Z deyib geri qaytarım. Əgər bütün insanları eyni anda işarələməm bir vəziyyəti silmək üçünsə, sadəcə toplum aldakı delete düyməsinə tıklayıram. Ctrl Z geri qaytarıram. Tekrar simulate isim ve yeniden insanlar yani düzələcək, yarancaq da başqa format söz ki. Birinin üzərində fərzdəki dəyişik yaparmaq istəyir. Bunun üçün Z yaxınlaşdıran bu insanın mesela xoşuma gəlmirsə, dəyişmək istəyirəmsə, bizim burada switch regenerate var. İşarə edirəm. Bir dəfə tıkladığım zaman biraz kompüterde söz ki donma olacaq. Əgər zəif parametridirsə, deyim bu notebookdursa 100%. Personalde normal parametre kompüterlerde mütləq tez effekt göstərir. Və tipi dəyişdiyi insanın ola bilsin bəlkə də qadın zindən də mümkündür. Tekrar regenerate desəm yenə də bir dəyişiklik. Yanındakı oxa tıklayaraq açıram. Burada bəzi dəyişmələr mümkün, amma populate ümumiyyətlə çox zəngin plugin deyil yəni. Sadəcə bir mesela funksiyanı dəyişmək mümkündür. Burada hansını işarələsəm avtomatik ortaya gəlir və tekrar regenerate düyməsinə tıkladığım zaman isə həmin insan yaranacaq. Məsələn regenerate desəm tekrar burada bəzi plusları dəyişir. Məsələn burada paltarı və s. dəyişməmizi istəyir, stilini dəyişirsən. Valuya güya işte rəngini dəyişirsən. Amma çox zəngin deyil. Yəni çox fərqi hiss edə bilməzsən bu plugində. Bir də ən əsası keyfiyyətini, size ölçüsünü, yəni ki yaşını və s. dəyişə biləsən. Bunlar nə qədər dəyişsən dəyişir, onsuz da yenə realistikə uyğun insan ala bilməzsən. Yəni ən real olanlar həqiqətən modellənmiş olmalıdır. Bunlar çox sadə deyil, bu poligon sayı həddən artıq azdır. Çünki toplum sayda insana render vermək çox çətindir, kompüter götürməz, ona görə mümkün sadə deyil. Regenerate direkt isə həmin insanı biz təkrar olaraq bayaqki düzəltdiyim insandan əvəz edə bilərik, işarədiyim insanı əvəz edə bilərik. Burada populate bilməsinə elə başqa bir şey yoxdur. Onsuz da yəni çox yenidirəm, zəngin bir plugin deyil. Bu qədər. Məncə faydası olar, yəni 3 dərs anlatdıqlarım mütləq bir faydası olacaqdır.